Salam müəllimlər, demək bir neçə gün öncə paylaşdığım conditional testidir. Bu test, yəni 11-ci sinif dərsliyinə əsasən hazırlanıb. Birinci cümlədə, yəni A variantında yazanlar vardı. A variantı səhvdir. Nəyə görə? If they had been, had been görürüksə, biz demək, üçüncü növ conditional, yəni ağlımıza gəlir. Və cümlənin digər tərəfində, people wouldn't have distort. Burada bir yanlışlıq var. Would have plus participle to olmalıydı. Yəni distorted idi. İdi olmalıydı feilin sonunda. İdi yoxdur. Deməli, bu səhvdir. Deməli, yəni belə olardı. If they had been Azerbaijani alphabet on mobile phones, people wouldn't have distorted the spelling. Yəni, əgər mobil telefonlarda Azərbaycan əlifbası olmuş olsaydı, insanlar orfoqrafiya ilə bağlı səhvlər etməzdilər. Gəldi B variantına. If you wanted to explain your concepts better, use your face expressions and hand gestures cleverly. Burada wanted keçmişdədir, amma bizim baş cümləmizdə əmr cümləsi verilib. Yəni, bunlar uzlaşmış. Baş cümlədə əmr formasını, yəni əmr cümləsini nə zaman veririk? First conditional olmalıdır da. Yəni, burada if-dən sonra indiki zaman olmalıydı. Ona görə səhvlik var. Bu da səhvdir. Belə X qoyum. C variantında, if you are sad during the conversation, you could have infected others as well. Burada da if-dən sonra are var. Burada could have infected var. Yəni, keçmişdik could-la bu səhvdir. Yəni, uzlaşma yoxdur. Yəni, if you are sad during the conversation, you could infect others as well olardı. Burada could possibility mənasında bilirsiniz ki, işlənə bilər. O mənada verilə bilərdi. Yəni, əgər sən söhbət əsnasında yəni, qəmgin hiss edirsənsə, qəmginsənsə, üzgünsənsə, sən digərlərini də buna bulaşdıra bilərsən, yəni. Bu mənada. Və yaxud da you can də işlənə bilərdi. Amma you could have infected yox. Bu artıq keçmişliyi bildirir və arla uzlaşmır. D variantında, if people refuse to follow illiterate bloggers or influencers on Instagram, they would have learned, they would learn how to speak and write properly. Burada would have var, amma burada refuse, indiki zaman var. Deməli, bunu second conditional şəklinə salmaq lazımdır. Nə etmək lazımdır? If-dən sonra keçmiş sadə zamanı, yəni refused. Burada D əksikdir, ona görə səhvdir. Qalır E variantı, yəni bizim testimizin doğru cavabı E variantıdır. If you spend a lot of time on social media and you feel that your energy has drained, you should definitely consider unplugging yourself for a while. Əgər sən sosial mediada çox vaxt keçirirsənsə və özünü tükənmiş hissedirsənsə, yəni enerjinin alındığını, çəkildiyini hissedirsənsə, sən yəni, bir müddət özünü bu şəbəkədən ayırmağı düşünməlisən, deyir. Gərək düşünəsən, burada should modal fiil kimi işlənib və burada da spend indiki zamandır və uzlaşır. Və cavabımız E variantıdır.